Burada əslində bunun belə deyək də arxasındakı məna nədir? Yəni görürsüz, əlilliyi var bunun, hələ oxuyur. Sizin əlilliyiniz yoxdur, amma siz oxumursunuz. Yəni buna baxın, özünüzə şükür oxuyun. Bir çox ifadələr var ki, biz onu düşünərəkdən və yaxud da düşünmərəkdən istifadə edirik. Əslində o ifadələr var ki, o ifadələr insanlara qarşı diskriminativ bir yanaşmanı ortaya qoyur və bu yanaşmaları belə deyək də, mən ümumiləşdirib araşdırmalarım əsasında bir belə ad yaratmışam ki, inklüziv cəmiyyətin və yaxud da inklüziv dilin qrammatikasını pozan qaydalar. Bunlar nələrdir? Birinci başlayaq ableizmdən. Ableizm ingilis dilində ifadədir. Azərbaycan dilində biz buna sosial qərəz də deyə bilərik. Bu nəyi ifadə eləyir? Əlilliyi olmayan insanların elə bir xeyrinə, əlilliyi olan insanlara qarşı istər düşünülmüş olsun, istər düşünülməmiş sosial qərəzli yanaşmadır. İndi bu tərifdən sonra gəlin görək ki, bu praktikada necə görsənir. Məsələn, bina və yaxud da obyekt tikiləndə ora pandus qoyulmur və yaxud da ki, metro dayanacağı tikiləndə orada lift qoyulur, çoxlarında qoyulmur, qoyulsa da bəzilərində işləmir, işlək vəziyyətdə olmur və bunu burada ableizm necə göstərir özünü? Məsələn, binanı tikən mühəndis, inşaatçı kimsə, onlar düşünürlər ki, burada insanlar pilləkənlə onsuz da bu binaya daxil ola bilər də. Ona görə pandusun qoyulması haqqında heç düşünmürlər də. Yəni fikirləşirlər ki, hamı bu pilləkəndən istifadə edə bilər. Və yaxud da ki, hamı o liftdən istifadə edə bilər də. Və yaxud da ki, bu liftdən yəqin ki, çox da adam istifadə eləmir. Bəzən görürsünüz ki, işlək vəziyyətdə də olmur. Bunun özündə ableizmdir. Və yaxud da məsələn üçün insanlar var ki, əlilliyi olan insanlar üçün o parking, maşın saxlama ərazisi olur. Orada gəlib maşını saxlayır və düşünür ki, və gedir. Bu düşünülməmiş sosial qərəz sayılır. Niyə? Çünki insan orada əslində maşını park eləməklə düşünür ki, onsuz da bura kim park eləyəcək ki? Yəni əlilliyi olan insan evdən çölə çıxırmı ki, gəlib hələ bir burada park eləsin də maşınını. Məsələn, digər bir nümunə göstərək, sosial qərəz üçün. Məsələn, üçün bəzən görünməyən əlilliyi olan insanlar öz əlillikləri haqqında danışanda deyirlər, sən heç əlilliyə oxşamırsan ki, vaxtı sən heç bilməzdim ki, məsələn, sənin disleksiyan var. Heç mən bilmirdim ki, səndə məsələn üçün ürəklə bağlı problemlərin var. Bu və yaxud da ki, nə bilim, psixoloji çətinlik var. Nəysə belə bir şeylər. Yəni insanlar yenə də düşüncə nədir? Əlilliyi olmayan insan prioritetdir. Nə olsa da onu ilə müqayisə eləyirəm. Və ableizmdə elə bunu deyir ki, insanlar əlilliyi olmayan insanı əsas prioritet seçir və nə olsa da onu ilə müqayisə eləyir. Çünki üstün insan odur. Digər ikinci qayda bu disableizmdir. Bu bir qədər yeni yaranmış bir cəryandır. Disableizm nədir? Əlilliyi yenə də burada əlilliyi olmayan insanlar prioritet sayılır, onlar əsas götürülür və əlilliyi olan həmin hər hansı bir əlilliyi olan insanın xarakterini və yaxud da ki, ona aid olan hər hansı bir xüsusiyyəti qeyri-etik formada istifadə eləyərək belə deyək də, yəni qeyri-etik bir davranış göstərməkdir. Disableizm bunu təsvir edir. Məsələn üçün real həyatda necə görsənir? Azərbaycan dilində, Azərbaycan kontekstində desək, məsələn üçün kimsə indi evdə bir şey iş görəndə bir də görsən ki, əlindən stəkan düşdü, qırıldı. Bəzən adamlar deyir, şikəstsən. Məsələn bu disableizm gedir. Yəni şikəstlik, çünki çox ayıb, çox belə inanılmaz bacarıqsız, belə ən sonuncu bir şey kimi düşünülür və ona görə də onu bir təhqir formasına, qeyri-etik formada bunu o insana deyirlər ki, sən şikəstsən. Və yaxud da məsələn üçün elə indi gələndə avtobusla gəlirdim. Məsələn üçün dayanacaqda sərnişin deyir ki, burada saxla, sürücü də eşitmədi, sürüb gedirdi. Məsələn, qışqıraraq deyir, karsan, eşitmirsən, deyirəm axı sənə saxla. Və yaxud da bizim atalar sözümüzdür, o qədər atalar sözümüz var elənçində. Məsələn, deyir, qonşu olsa, kör qızım ərə gedər. Belə bir bizim ifadəmiz var, karın könlündən keçən. Üçüncü qaydamız eufemizm, Azərbaycan dilində desək, yersiz mübaliğə.
Yersiz mübaliğə deyəndə nəyi nəzərdə tuturlar? Əlillik haqqında insanlar danışmaq yerinə onu başqa təmtəraqlı ifadələrlə belə danışmağı daha üstün tuturlar və burada necə deyirlər, yəni həm özlərinin, həm də qarşı tərəfin rahat hiss eləyəcəyini düşündüyü ifadələr işlədirlər. Məsələn, sizə bir misal çəkim. Həyat bilgisi 3-cü sinif, desən səhifə 14-də idi. Belə bir hekayə verilmişdi. Məktəb ili başlayır və bizim sinifə əlil arabası istifadə edən bir qız qatılır və ilk dəfədir ki, bizim sinifə belə bir sinif yoldaşımız gəlib və qısa müddət ərzində biz hamımız onu çox sevdik, ətrafına toplaşdıq və o qədər ağıllıdır ki, biz hər dərsin sonunda ondan bir şey soruşub bir məsləhət alırıq. Əslində bu qızın əlilliyinin olduğunu onu göstəriblər, açıq-aydın. Amma o qızın bacarıqlarını belə xüsusi mənə görə burada xüsusi qabardılmaqla məqsəd nədir? O əlilliyi olan insanın əslində o sinifdəki digər uşaqlarla eyni bacarıqlara sahib olduğunu göstərmək və yəni bu ağıllı uşaqdır. Yetər ki, siz də qəbul eləyin. Çünki bu da ağıllıdır. Çünki o cəmiyyətdə bir fikir var da ki, əlilliyi o insanlar bacarıqsızlar, onlar bir işə yaramırlar. Yəni çox diskriminativ də olsa bu fikirlərin çoxsu var idi Azərbaycanda və deyərdim ki, hələ də biraz da ünsürləri qalıb. Yəni yetər ki, o uşağı qəbul eləyin. Və bu özü eufemizmin bir nümunəsidir. Və ya da digər ikinci bir nümunə göstərdim. Deyirlər ki, eşitməyən insanlar dodaqdan çox gözəl oxuyurlar. Mən onu sizə əmin eləyim ki, bu eşidən insanların yaratdığı ən böyük miflərdən biridir və burada elə bir xüsusi bir bacarıq yoxdur. O bacarıq, yəni məsəl üçün düşünün indi özünüz, hamımız mı danışanda dodağımızı bütün o hərflərin artikulyasiyasına uyğun açıb danışırıq? Yox, onu yəni dodaqdan oxumaq xüsusi bir bacarıqdır və bunu öyrədirlər. Eşitməyən uşaqlara bunu surda pedaqoq öyrətməsə, o uşaq dodaqdan heç kimi oxuya bilməz. İndi keçək 4-cü qaydamıza. 4-cü qaydamız inspirational porno deyilir ingilis dilində. Azərbaycan dilində biz bunu şövqverici təsvir deyə ifadə edə bilərik. Bunun yaradıcısı əslində Stella Youngdır. O özü əlilliyi olan bir hüquqşünas idi və uzun Yəni dünyadan keçənə qədər o əlilliyi olan insanların hüquqları üzrə aktivist kimi işləyib və çox yaxşı da zarafatları var idi. O bu ifadəni ilk dəfə o yaradıb. Şövqverici təsvir nə deməkdir? Yəni media vasitələrindən, şəkillərdən istifadə eləyərək əlilliyi olan insanları obyektivləşdirmək. Obyektivləşdirmək deməkdir. Və bu obyektivləşdirmədə nədir? Əlilliyi olmayan insanların özlərini rahat hiss eləmələri üçün obyektivləşdirmədir. Real həyatda bu necə göstərilir? Məsələn üçün, yəqin ki, Facebookda da görmüsünüz, bəzən şəkillər paylaşırlar. Məsələn üçün, mən indi təhsil sahəsində olduğum üçün bir təhsil sahəsində nümunə göstərim ki, məsələn üçün, bəzən gedirlər, əlilliyi olan uşağın evinə gedirlər, hansı ki, evdə təhsilə cəlb olunub o uşaq. O uşağın evinə gedirlər və şəkil çəkib paylaşırlar ki, baxın, görürsünüz, əlilliyi olsa belə, bu yenə də oxuyur, yenə də mübarizə aparır, yaxşı oxuyur, nə bilim, bir şeyə nail olmağa çalışır. Bunun Stella Young'ın konseptinə görə burada əslində bunun belə deyək də arxasındakı məna nədir? Yəni görürsüz, əlilliyi var bunun, hələ oxuyur. Sizin əlilliyiniz yoxdur, amma siz oxumursunuz. Yəni buna baxın, özünüzə şükür oxuyun. Stella Young'ın ideyası nə idi? Deyir, əslində hər birimiz istər əlilliyimizdən asılı olmayaraq, hər birimiz bədənimizdən maksimum istifadə eləməyi öyrənirik. Çünki günün sonunda hamımız insanıq. Və insan olduğumuz üçün də biz hamımız eyni cür inkişaf eləyirik. Fərqi yoxdur. Siz məsəl üçün gözünüzlə oxuyursunuz, bəziləri barmağı ilə oxuyur. Siz məsəl üçün əlinizlə yemək yeyə bilərsiniz, bəziləri ayaq barmaqları ilə yeyə bilər. Fərq odur ki, biz bir şeyi müxtəlif yollarla eləyirik. Və sonunda hamımız insanıq və hamımız da maksimum bu həyatda öz bədənimizdən necə məhsuldar, yəni istədiyimizi eləmək şəklində necə istifadə edə bilərik, onun üzərində düşünürük.
Düzdür, bizim cəmiyyətdə biraz o fikir var. O tək bizim cəmiyyətdə deyil, bir çox cəmiyyətlərdə var ki, insanlar əslində küçədə birini görəndə ay yazıq, ay xəstə, bir belə qəmli-qəmli baxışlarla baxırlar və insanlar düşünür ki, əslində bu onlar sevgisini göstərir. Yəni o əliyi olan insana bir dəstəyini göstərdiyini düşünür. Amma əslində bu dəstək deyil, bu sevgi deyil. Kiməsə yazıq gəlmək bu dəstək və ya da sevgi nümunəsi ola bilməz. O həmin insana diskriminativ yanaşmadır. Yəni özündən aşağı baxmaqdır. O ableizmdə dediyimiz kimi əlilliyi olmayan insanı prioritet əsas saymaqdır ki, bundan aşağı, bunun kimi əlilliyi olmayan insan kimi görünməyənlər aşağıdır, yazıqdır. Və ya da ki eləncə əlilliyi olan insan görəndə və ya da ki düşünürlər, mən bunun əlilliyini maksimum gizlətməliyəm, bunu daha yaxşı təsvir etməliyəm. Bunu güclüdür, sən bacararsan, bax görürsən sənin qolun yoxdur, amma ağırlıq qaldırırsan, sən güclüsən. Yəni o yersiz mübaliğələrlə düşünürlər ki, insanlar sevgilərini, onlara qayğılarını göstərir. Əslində bu həmin insanın özlüyünə, şəxsiyyətinə bir diskriminasiya sayılır. Yəni sən əslində o insanın gücünü olduğu kimi qəbul eləməkdən yayınırsan. Ona görə də çalışaq ki, o həm sosial qərəzli yanaşmamızdan, o danışanda o qeyri-etik ifadələri işlətmək, hansı ki, bayaq dedik ya, şikəstsən, körsən, o ifadələri işlətməkdən yayınaq, yersiz mübaliğələrdən uzaq duraq, insanlar necədirsə özləri olduğu kimi onları təsvir edib eləncəni də qəbul eləmək və sonradan da yəni ona buna baxıb özümüzə şükür oxumayaq. Sadəcə öz bacarıqlarımıza, öz uğurlarımıza baxıb ona uyğun da özümüzə şükür eləyib irəli baxaq.